Hərbi hissəni xatırladır, amma biz hazırda sinif otağındayıq. Əslində, məktəblərdə bu cür sinif otaqları demək olar ki, çox az saydadır. Çünki bura xüsusi olaraq, özəl olaraq hazırlanıb. İstər məftillər, istər silahlar, bütün buranın dizaynı xüsusi olaraq göz oxşuyur. Biz hazırda Bülbülədə yerləşən Nəriman Həmidov adına 208 nömrəli tam orta məktəbdəyik və buradan çağırışa qədər ki, hazır Hazırlıq fənni hansı formada tədris olunur, bununla tanış olacaq. Hörmətli tamaşaçılar, burada sinif otağında gördüyünüz bütün silahlar praktikidir və qeyd edelim ki, silahların hər biri Müdafiə Sənayesi Nazirliyinin istehsalıdır. Amma bu gördüyünüz silahlar isə müharibə zamanı, 2-ci Qarabağ müharibəsi zamanı düşməndən qənimət kimi götürülmüş, daha sonra isə restorasiya olunub, bərpa olunub və təlim silahı kimi məhz burada istifadə olunur. Bu fənni məktəbdə Elməddin Həsənov tədris eləyir, hansı ki Elməddin müəllim elə 2-ci Qarabağ müharibəsinin də iştirakçılarındandır və biz ondan öyrənəcəyik daha ətraflı bu silahların işlənmə qaydasını, ümumiyyətlə bu sinif otağı nə zamandır ki artıq hazırlanıb, şagirdlərə burada dərslər keçirilib, daha ətraflı sizdən eşidək. Qarşımızda gördüyümüz silahlar 2-ci Qarabağ müharibəsinin döyüşlər zamanı ermənilərdən qənimət kimi götürmüş silahlardır. Müdafiə Sənaye Nazirliyi tərəfindən bunlar trenajör silahlarına çevrilib. Hal-hazırda da bizim və digər məktəblərdə də şagirdlərimizə bu silahlardan praktiki olaraq atış çalışmasını yerinə yetirməyi öyrədirik. Nəinki oğlanların bu dərsə xüsusi marağı var, elə bizim qızlarımız da xüsusi olaraq sevə-sevə bu dərslərdə iştirak edirlər. Biz hərbi dərsinə başladığımız ilk gündən müəllimimiz Elməddin müəllim bizə demişdi ki, bu dərs sadəcə oğlanlar üçün deyil, eyni anda qızlar üçün də çox vacibdir. Biz buna görə hər birimiz bütün sinif bu dərsə xüsusi maraq göstəririk. Burada şəhidlərə hörməti, vətənə necə gözəl xidmət edə bilərik, daha üstün necə xidmət edə bilərik, onlar öyrədilir bizə. Azərbaycan Konstitusiyasının qaydalarına necə riayət edilə bilərik, hərbidə bizi nələr gözləyir, əsgərliyə nələr gözləyir, o barədə məlumat alırıq. Bu məktəbin yetirmələri var, misal üçün Şəhid Mehdi Fərzulazadə, Nəriman Həmidov kimi. Biz də bu məktəbdə təhsil alırıq, vətənində böyüyürük, vətənimizə hər daim xidmətdə hazırıq. Bizdə bütün şagirdlər bu silahlardan istifadə edirlər. Nəinki bu silahlar, hətta Azərbaycan istehsal olan silahlarımız var. HP 100 pulemyotu var, Kalaşnikov avtomatları var, Azərbaycan tərəfindən istehsal olmuş. Zəfər tapançamız var, Zəfərimizin adına həsr olunmuş. Onların sökülüb yığılması, onların istifadə qaydası, təyinatı, taktiki, texniki xüsusiyyətlərini biz şagirdlərimizə həm dərs keçirir, şagirdlərimiz də bu bilikləri mənimsəyir. Yaradılan şərait, şagirdlərin nizam intizamı bir daha onu göstərir ki, yetişən Azərbaycan gəncliyi hər zaman düşmənə sipər olmağa tam hazır vəziyyətdədir. Bilurə Mikayəlli, Vurhan Turabov, Telesəhər. Qarabağ Azərbaycandır.